Salam əziz şagirdlər, mən Sara müəllim. Bugün sizlərlə deməli kvadrat köklər mövzusunun testlərinə baxacağıq. Keçən dərs 30-a qədər sualları izah etmişdim. Kanalda var. Bugün isə 31-dən başlayaraq davam edirik izaha. Baxıram 31-ci sualda. Uşaqlar, biz burada ədəddir, qüvvəti kəsr şəklindədir. Bu formada görəndə, yəni burada qorxmağa ehtiyac yoxdur. Sadəcə burada qaydamız nədir? Əgər ədədin üzərində kəsr varsa, həmin kəsrin məxrəci həmin ədəd kökün altına düşür. Məxrəc kökün dərəcəsinə yazılır. Surəti isə kökün altındakı ədədin qüvvətinə yazılır. Baxın uşaqlar, mən 8 üzəri 3-2-ni bu şəkildə yazdım. İndi mən daha da sadələşdirirəm bu ifadəni. Nəyə görə? Çünki mən istəyirəm ki, bu kökün altından çıxsın. Mən 8-in kvadratını 3-cü dərəcədən kökün altından çıxartmaq biraz qarışıq ola bilər. Daha sadə yolla eləmək üçün mən nə edirəm? Mən 8-i, baxın, kökün altında 3-cü dərəcədən 8-i 2-nin kubu kimi yazsam, baxın, 8-in kvadratını mən yazıram. 2-nin kubu kimi 8-i yazsam, üzərindəki bu 2 də gəlir bu qüvvətə, olacaq 2 üstü 6. Eyni zamanda mən nə edə bilərəm? 2 üzəri 2 üstündə 3 də yaza bilərəm. Amma yaxşı, gəlin belə saxlayaq. Çox uzun getməyək, qarışdıra bilərsiniz. Aha, baxın, 8-i bu şəkildə yazdım. Niyə görə elə yazdım? Ona görə ki, bu 6 ilə sonda bu 3, 3-cü dərəcədən kök gedəcək. Ona görə. İndi mən bu ifadənin olduğu kimi sadələşdirilmiş formada köçürürəm. 8 üzəri 3-dəkini yazdım. 3-cü dərəcədən 2 üstü 6. Üstə gələk. 125 üzəri 3-də 1, yəni 3-cü dərəcədən kökün altında 125 deməkdir. Çıxaq. 64 üzəri 3-də 1 də 3-cü dərəcədən 64-dür. Burada nə alınır? Baxın uşaqlar, bu 6 ilə 3-cü dərəcədən kök gedir. Qalır 2 üstü 2. 6-nı çünki 3-ə böldüm. Üstə gəl. 125-dən 3-cü dərəcədən 5 çıxır. Çıxaq 64-dən də 3-cü dərəcədən çıxır 4. Burada da 2 üstü 2 4-dür. Bu müsbət, bu mənfi 4 qalır 5. Bu da olacaq B variantı. İndi isə baxıram 32-ci suala. 32-ci sualda eyni həmin qaydada. Baxın, 27 üzəri 3-də 2. Bu nə deməkdir? Yəni kökün altına 27-ni yazıram. Məxrəci yazıram kökün dərəcəsinə. Surəti də yazıram ədədin qüvvətinə. İndi uşaqlar, mən yenə elə istəyirəm ki, yəni kökün altındakı ifadənin qüvvətindən bu kök altı getsin. Ona görə mən elə bir dərəcə yazmalıyam ki, 3-ə bölünən bir ədəd olsun. Mən 27-ni kvadratını yaza bilərəm. 3-ün kubu üzəri təzədən yenə 2-ni yazıram. Bu olacaq 3 üstü 6. İndi mən 27-ni kök altında 3-cü dərəcədən 3 üstü 6 kimi yazıram. İndi gəlin baxın, buranı köçürək. 27-ni yazdım kök altında 3-cü dərəcədən 3 üstü 6 çıxaq. Kökün altında 4 üzəri 2-də 1 kök altında 4 deməkdir. Üstə gəl 8 3-cü dərəcədən bərabərdir. Baxın, bu 3 nə? Bu 6 ilə 3 gedir, qalır 3 üstü 2. Çıxaq, 4-dən 2 çıxır, üstə gələk, 8-dən 3-cü dərəcədən 2 çıxır, bərabərdir. Burada da 2 mənfi müsbət gedir, qalır 3-ün kvadratı, yəni 9. Bu da olacaq C variantı. Baxırıq 33-cü suala. 33-cü sualda uşaqlar nə edirəm? 25-i saxlayıram elə. İndi mən 0,9-u kök altında 10-da 9 kimi yazıram. Çıxaq. 360-ı kök altında 36 vuraq 10 kimi yazıram. Bərabərdir. Baxın uşaqlar, mən burada ümumi kökün altındadır. Ayrı-ayrı kökün altında yaza bilərəm. Elədir? Bəli. İndi yazıram 25 vuraq. Bu adi kəsirlərin toplanması olacaq. Təbii ki, 25 burada kök altında 9-a vurulacaq. Kök altında 10 ortaq məxrəc olur. Surətdə olacaq. Çıxaq. Bura vuranda 36-dan 6 çıxır. Uşaqlar, 36-dan gəlir 6 çıxır. Qalır kökün altında 10. Kök altında 10-u da bu kök altında 10-a vururam. Bərabərdir.
Baxın, burada kökün altından bu 9-dan 3 çıxır. 3 də vurulur 25-ə. Olacaq 25 vuraq 3 çıxaq 6. 6-nı da kök altında, onu kök altında 10-a vuranda elə 10 edir. Olacaq 6 vuraq 10. Məxrəcdə də qalır kök altında 10. Burada surətdə 75 çıxaq 60 qalır. Bu da olacaq 15. Kök altında məxrəcdə 10 qalır. Baxıram, belə bir cavabım yoxdur. Deməli, mən nə etməliyəm? Kəsrin məxrəcini irrasionallıqdan azad etməliyəm. İrrasionallıqdan azad etmək üçün kəsrin məxrəcini özünə, surəti də həmin məxrəcin içəyə vurdumsa, həmin ədədə mütləq vurmalıyam. Bərabərdir. Məxrəcdə qalır sadəcə 10. Surətdə də qalır 15 kök altında 10. 15 ilə də baxın, bu 10 gedir. İxtisar eləyirəm 5-ə. Burada 2, burada 3. 2 də 3 kök altında 10. Bu da eləyəcək 1,5 kök altında 10. Elə ixtisar eləməyə ehtiyac yox idi. 15-i 10-a bölsəydim də yenə 1,5 alacaqdım. Bu da olacaq A variantı. Baxırıq 34-cü suala. 34-cü sualda bizə belə bir ifadə verib qiymətini hesablamağı soruşur. İndi ayrı-ayrılıqda 8-dən, 17-dən, nə də 34-dən kök çıxmır. İndi mən 34-ü 17 vur 2 kimi yazıram. 8-i də vurmadır. Baxın, hamısı 2 vur 4 kimi yazıram. Vuraq 17-ni də olduğu kimi yazıram. Bərabərdir. Kökün altında vurmadırsa əgər 2 dənə eyni ədəd varsa, o ədədlərdən biri çıxır kökün altından. Yəni ikisi birləşir, biri çıxır. Yəni birini çıxardıb birini orada qaldı kimi fikirləşmirsiniz. Vuraq, yenə 2 dənə 2 var, gedir biri çıxır. Vuraq, 4-dən də çıxır 2. Bu da olacaq 34 vur 2, 68. Olur Y variantı. 35-ci sual. 35-ci sualda həmin qaydada yazıram kök altında. 8-i yazıram 2 vur 4 kimi. Vuraq, 13-ü olduğu kimi yazıram. Vuraq, 26-nı da 13 vuraq 2 olaraq yazsam bərabərdir. Baxın, 2 dənə 2 var. Biri çıxır, vuraq. 4-dən 2 çıxır. 2-ni yazdım. 13 də 2 dənədir. Biri çıxır burada. 13. 26 2-yə vuranda olacaq 52. Yəni Y variantı. İndi baxıram 36-cı suala. 36-cı sualda baxın, mən əvvəlcə nə edirəm? Gəlin bir qədər sadələşdirək. 9x üstü 3-ü yazdım. Y üzəri mənfi 2 nə deməkdir? Yəni y üzəri 2-nin tərsini yazmalıyım. Yəni baxın, y-in kvadratı məxrəcə düşdü. Surətdə 1 yazılır. Vuraq, 3 üzəri mənfi 1, 3-də 1 deməkdir. Vuraq, x üzəri mənfi 2, x kvadratı məxrəcə düşür. 1 yazıram surətdə, sonra yazıram y-in kubu. Bərabərdir. İndi uşaqlar, 3-də 1-i vururam 9-a. Bu nə olacaq? 3-də 9. Gəlin belə yazaq. Y. Gəlin elə belə bu şəkildə də ixtisar eləyək uşaqlar. Bir də uzun-uzadı getməyimizə ehtiyac yoxdur. Baxın, bu 3-lə bu 9 gedir, 3-ə ixtisar gedir. Burada 1, burada 3. X kubunla x kvadratı gedir. Burada qalır surətdə x, burada 3 qalıb. Daha sonra y kvadratından da y kubu gedəndə burada 1 qalır, burada da y qalır. İndi nə aldım mən? 3x, y. Yəni B variantı. İndi isə baxırıq 37-ci suala. 37-ci sualda yenə uşaqlar yazıram 10 vuraq. A üzəri mənfi 2 isə A kvadratı məxrəcə düşür. Üzəri 1, B kubu. Vuraq, 5 üstü mənfi 1, 5-də 1 deməkdir. Vuraq, A kubu. B üzəri mənfi 1-də, B-də 1-dir, bərabərdir. Baxın, nə edirəm? 5 ilə 10 gedir 5-ə. Burada qalır 1, burada qalır 2. A kvadratından A kubu gedir. Burada qalır A, burada qalır 1. B kubundan da B gedir. Burada 1 qalır, burada da B kvadratı. İndi verilənləri yazıram. Olacaq 2A, B kvadratı. Yəni A variantı. İndi isə baxırıq 38-ci suala. 38-ci sualda yenə A üzəri, baxın, surətdə A üzəri mənfi 6-dır. İndi mən bunu bu şəkildə də yaza bilərəm. Baxın,
A üzəri mənfi 6 sürətdədir. Məxrəcdə A üstü mənfi 3-ün A üstü mənfi 2 var. Vuranda üstlər toplanır. Bu olacaq A üstü mənfi 3 üstə gəl mənfi 2. Bu olacaq A üstü mənfi 5. A üstü mənfi 6 sürətdə olacaq. A üstü mənfi 5 də məxrəcdə. Bunlar da gedəndə mənfi 6-dan çıxıram mənfi 5. Burada olacaq A üstü mənfi 1. A üstü mənfi 1 də 1 bölə yağdır. Əgər A 3-də 1-dirsə, 1 bölə yağ da A-nın tərsidir. Və yaxud da A üzəri mənfi 1 A-nın tərsidir. 3-də 1-in tərsi də təbii ki olacaq 3. Bu da olacaq A variantı. İndi baxırıq 39-cu suala. Yenə uşaqlar baxın, məxrəcdə olacaq A üzəri mənfi 7. Surət oldu A üstü mənfi 9, məxrəcdə A üstü mənfi 7. Burada da ixtisar eləyəndə qalır A üzəri mənfi 2. A əgər 2-də 1-dirsə, ümumiyyətlə A kvadratının tərsini yazacağım. A kvadratı olacaq A üzəri mənfi 2 yazaq gəlin. Bu da olacaq 2-də 1-in tərsinin kvadratı. Yəni 2-nin kvadratı. Bu da olacaq 4. 39 olur. B. 40-cı suala baxırıq. Baxın uşaqlar, 40-cı sualda kökün altında mənfidir və cüt dərəcədə olduğuna görə, baxın bu 6 ilə bu kök gedir, qalır müsbət 3. Yəni D variantı. Əgər kök altında ifadə mənfidirsə, cüt dərəcədən qüvvət olanda müsbət çıxır, tək dərəcədən qüvvət olanda elə mənfi çıxır. Burada da cüt dərəcədəndir, dərəcələr eynidir. Baxın, burada moduldan mənfi 5 çıxır, bu da elə müsbət 5-dir, yəni C. Baxıram, baxın, 47-də tək ədəddir. Tək dərəcədən olduğuna görə elə mənfi 11 çıxacaq. 43-cü suala baxıram. 43-cü sualda nə edirik? Baxın, kök altında 2 üzəri 8-dir. Məxrəcdə də 32-dir. 32. İndi mən burada nə edirəm? Bu 8 ilə ikinci dərəcədən kök gedir. 8-i 2-yə bölürəm. 2-nin özü çıxır, kök getdiyinə görə 2 qaldı. Orada da qaldı 4. 2 üstü 4 bölək 32. 2 üstü 4 16-dır. 32-ni də yazsam, bu olacaq 2-də 1. 44-cü suala baxırıq. Yenə uşaqlar kök altında 3, 4-cü dərəcədən bölək 18. Bu 4 ilə ikinci dərəcədən kök gedir. Burada 3 kökün altından çıxır. Çünki qüvvətlə getdiyinə görə özü çıxır. Burada da 4-ü 2-yə bölürəm. 2 qalır. Məxrəcdə 18. 9 ilə də 18 ixtisar gedir. Qalır 2-də 1. Yəni C variantı. 45-ci suala baxırıq. 45-ci sualda yenə uşaqlar kök altında 2-dir. Baxın, bu 6 ilə bu ikinci dərəcədən kök gedir. Qalır 2 üzəri 3. Məxrəcdə də 32. 2-nin kubu 8-dir, 32. Bunlar da ixtisar gedir 8-ə, qalır 4-də 1. Yəni B variantı. Deməli 46. 46-cı sualda ədədləri müqayisə eləməyimizi soruşur. Mən nə edirəm? A bərabərdir 16 üzəri 4-də 1, kök altında 4-cü dərəcədən 16 deməkdir. Burada da 4-cü dərəcədən kökün altından çıxır 2. Bu 2 hardan gəldi? Çünki 2 üstü 4 16 edir və yaxud da mən 16-nı 2 üstü 4 kimi yazıram. Burada da 4-dür. Bunlar da gedir. Qalır 2. B-yə baxıram. B-də 81 üzəri 4-də 1 kök altında 4-cü dərəcədən 81 deməkdir. 4-cü dərəcədən də 81-dən kökün altında 3 çıxır. C-yə baxırıq. 4 üzəri 2-də 3. Yəni ikinci dərəcədən kökün altında 4 üstü 3 yazıram. Burada mən nə edirəm? Sadələşdirirəm ki, bu kökün altındakı ifadənin qüvvətindən getsin. Ona görə mən kök altında dərəcə olduğu kimi qalır. 4-ü mən 2-nin
Baxın, 4 üstü 3-ü gəlin sadələşdirək. 4-ü mən 2-nin kvadratı kimi yazsam, bu üzərindəki 3-ü də üstünə yazsam, olacaq 2 üstü 6. Bu olur 2 üstü 6. 2 üstü 6 ilə də, baxın bu 6 ilə 2 gedir. Qalır 2 üstü 3. 6-nı 2-yə böldüm. 2 üstü 3 də 8-dir. Müqayisə eləyəndə A olacaq ən kiçik, sonra gəlir B, ən böyük də olacaq C. Yəni, bu da olacaq B variantı. 47-ci sual. 47-ci sualda A bərabərdir 8 üzəri 3-dəki, yəni 8 3-cü dərəcədən 8-in kvadratı. Buradan da yenə baxın uşaqlar, mən 2 ilə 3-ü ixtisar eləyə bilmirəm. Ona görə mən 8-in kvadratını yazıram 2-nin kubu kimi. 2-nin kubu üzəri 2 olaraq. Çünki 8 öz 2-nin kubudur. Bu da olacaq 2 üstü 6. İndi mən yazırım 3-cü dərəcədən 2 üstü 6. Bu 6 ilə də bu 3-cü dərəcə gedir. Qalır 2 üstü 6-nı 3-ə bölürüm 2. Bu da olacaq 4. İndi B-ni sadələşdirək. B bərabərdir 125 3-cü dərəcədən. 3-cü dərəcədən 125-dən kök 5 çıxır. C-yə baxıram. Yenə 27-dən 3-cü dərəcədən kök çıxır 3. İndi siz bunlar çoxlu test işlədikcə, bu tip suallar yazdıqca artıq yəni baxan kimi biləsiniz kök neçə çıxır, neçənci dərəcədən. Bunlar sadəcə əzbərdir. Deməli, C. Əzbər deyəndə yəni hesablaya da bilərsiniz. 3-cü dərəcədən kök deyəndə nə nəzərdə tutulur? Hansı ədədi 3 dəfə özünə vursam 125 eləyər. Məsələn, 5-in üzəri 2 25-dir. 25-də 5-ə vururam, olur 125. Bu şəkildə hesablayırıq. Deməli, C ən kiçik oldu, sonra gəldi A, B də oldu ən böyük. C ən kiçik, B ən böyük olan B variantı. Baxıram 48-ci suala. 48. İndi soruşur bərabərliklərdən hansı doğrudur? Elə ilk qabağımıza çıxan, elə bu doğrudur. Nəyə görə? Baxın, çünki mənfi ədəddir, üzəri cüt dərəcədən olduğuna görə mənfilər gedir, qalır müsbət 14. 49-cu sualda bu olacaq A variantı. 49, baxın, gəlin digər variantları da dəyərləndirək. Baxın, bu tək dərəcədən olduğuna görə burada mənfi 14 çıxmalı idi. C variantında 4-dən 2, 49-dan da 7 çıxıb vurub 14 almalıydıq. Burada 49-dan 7, məxrəcdə də 2 olmalı idi. Y variantında da 3-cü dərəcədən 8-dən 2 çıxır, vuraq. 3-cü dərəcədən 27-dən də 3 çıxmalı idi. Buradan da qalmalı idi 6. 49-cu sual, 48 oldu A. 49-cu sualda yenə hansı doğru deyil? Deyil soruşur. Baxın, cüt dərəcədən qüvvət olduğuna görə burada müsbət 12 olmalı idi. Amma burada mənfi 12 yazıblar. Onda deməli bu A variantı doğru deyil. B variantı doğrudur. Tək dərəcədən mənfi çıxıb. C variantında 3 vuraq 4 eləyib 12. Bu doğrudur. Y variantında 3-cü dərəcədən 27-dən 3 çıxır, vuraq. 64-dən də 4 çıxır, 4-ə eləyəcək 12. Bəli, bu da doğrudur. D variantında 288-dən deməli 288-i ümumi kökün altında yazsam, 288-i 2-yə böləcəm, qalacaq kökün altında 144, 144-ü də 144-dən də çıxacaq 12. Bu da doğrudur. Deməli yanlış olan olacaq A variantı. 50-ci sual. 50-ci sualı necə yazarıq? Baxın. Çox sadə bir sualdır. A 3-cü dərəcədən kökün altında. Mən A 3-cü dərəcədən A-nı, daha doğrusu A-nın kubu. A-nın kvadratı vuraq A kimi yazıram. Ümumiyyətlə bu tip suallarda çalışmaq lazımdır ki, kökün dərəcəsindən eyni olsun vuruqlardan biri. Məxrəcdə də yazıram A üzəri 4-dür. A-nın kvadratı vuraq A kvadratı kimi yaza bilərəm və yaxud da ki elə A üstü 4 kimi də yaza bilərdim. Burada baxın bu 2 ilə baxın, bu ikinci dərəcədən olduğuna görə bu kök də ikinci dərəcədəndir. Ona görə A-nın kvadratı çıxır kökün altından A olaraq. A-nın digər A da qalır kökün altında. Məxrəcdə də A kvadratının biri çıxır, 1 çıxır, 1 çıxır. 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 1
Daha doğrusu kökün altında biz burada biz bunu ümumi kökün altında yaza bilərdik. Gəlin belə yazaq. Baxın, eyni kökün eyni dərəcədən olanda uşaqlar hər birini, hamısını eyni bir kökün altında yazıram. Bu şəkildə yazanda a üstü 4 ilə a üstü 3 gedir. Qalır kökün altında a, sürətli də qalır 1. Bunu da birdən elə kök altından 1 çıxır. A da qalır kökün altında. Bu da olacaq A variantı. İndi isə baxırıq 51-ci suala. 51-ci sualda baxın, yenə eyni dərəcə olduğuna görə eyni bir kökün altında yazıram. Sürətdə olur A, məxrəcdə olur A üstü 4. Burada da 3-cü dərəcədən olduğuna görə A üstü 4 ilə A-nı ixtisar eləsəm, 3-cü dərəcədən məxrəcdə qalır A kubu, sürətdə də 1 qalır. Baxın, uşaqlar 3-cü dərəcədən olduğuna görə elə A-nın özü çıxır məxrəcdə, sürətdə də 1. Çünki baxın, bu da 3-cü dərəcədəndir, bu kök də 3-cü dərəcədən olduğuna görə A özü olduğu kimi çıxır. İndi isə baxırıq 52-ci suala. 52-ci sualda, biz burada nə tapdıq? B variantı 51-də. 52-yə baxırıq. 52-də deyir ki, A sıfırdan kiçik olduqda hansı ifadənin mənası var? Maraqlı sualdır. A sıfırdan kiçikdir. Məsələn, bu kökün altında, bu deməkdir ki, mənfi A-dır. A sıfırdan kiçikdirsə, kökün altında mənfi ola bilməz. Bu ifadənin mənası yoxdur. B variantına baxırıq. B variantını saxlayaq. C-yə baxaq uşaqlar. Əgər A sıfırdan kiçikdirsə, A mənfidir. A mənfidirsə, mənfinin kvadratı edir müsbət. Mən müsbəti mənfi 2,5-ə vursam, olacaq mənfi. Kökün altından da mənfi çıxa bilməz. Daha sonra burada A əgər sıfırdan kiçikdirsə, burada tək dərəcədən qüvvətdir. Üzəri mənfidir, qarşısında mənfi var. İndi burada uşaqlar A kökün altında mənfi olacaq. Kökün altında da mənfi ola bilməyəcəyinə görə bu ifadənin də mənası yoxdur. Y variantında da A mənfidirsə, 4 müsbətdir. Mənfini müsbətə vursam yenə eləyəcək mənfi. Buradan da mənfi çıxa bilməz. Amma B variantına baxın, mənfi 2-dir, A da mənfidir. Mənfiyi mənfiyə vuracam, olacaq müsbət. Deməli, bu ifadənin mənası var. Yenə A sıfırdan kiçik olduqda hansı ifadənin mənası var? Məsələn, 9-a vursam mənfini, olacaq mənfi 9-a. Burada kvadratdır, A-nın özü müsbət olacaq. Amma qarşıda mənfi olduğuna görə bu ifadə mənfi olacaq. Bu ifadənin də mənası yoxdur. Amma C variantına baxın. A mənfidir. Mənfini də mənfi 6-ya vursam müsbət olacaq. Bilirik ki, mənfi mənfiyə vuranda müsbət edir. O halda C variantının mənası olmuş olacaq. Məsələn, D variantına baxırıq. Baxın, kökün xaricindəki işarədən yox. Söhbət kökün daxilindən gedir. İndi A mənfidir, A kvadrat olacaq müsbət. 5 də mənfidir. Mənfini müsbətə vuracam, olacaq mənfi. Kökün altında da mənfi olmayacağına görə bu ifadənin də mənası yoxdur. Y variantında da A mənfidir, 16 müsbət. Mənfini müsbətə vuracam, olacaq mənfi. Bu ifadənin də mənası olmayacaq. Baxın, 54-cü suala. Gəlin 54-ü nə edə bilərik? 54-cü sualı elə biz ümumi kökün altında yaza bilərik. 5 vuraq 12, məxrəcdə də yazıram 20. Nəyə görə? Çünki mən rahat ixtisar eləyim deyə. 20 ilə 5 ixtisar gedir 5-ə, burada qalır 4. 12 ilə də 4 gedəndə burada 1, burada da qalır 3. Qalır sadəcə kök altında 3. Yəni B variantı. Daha doğrusu kök altında 3, yəni D variantı. 55-ci sual. Yenə ümumi kökün altında yazıram. Nəyə görə? Birincisi vurmadır və eyni dərəcədən olduqlarına görə. Məsələn, toplamada, çıxmada fərqli dərəcədə bunları eləyə bilməzdik. 24 ilə 8 gedir. Burada qalır 3. 6 ilə də 3 gedir. Qalır kökün altında 2. Yəni C variantı. İndi isə baxırıq 56-cı suala. 56-cı sualda baxın uşaqlar, 16 kökün altından çıxır 4 olaraq.
İndi mən ümumi kökün altına yazıram 4 vuraq 4. Burada da 4-dən biri çıxır. Təbii ki, bu da olacaq 4. Yəni A variantı. Ümumiyyətlə kökün altına eyni 2 dənə ədəd bir-birinə vurulursa, onlardan biri olduğu kimi çıxır. 57-ci sual. 57-ci sualda yenə baxın uşaqlar 9-dan 3 çıxır. Kökün altında qalır 3 vuraq 3. Bu 3-lərdən də biri çıxır kökün altından olduğu kimi. Olacaq 57A. 58-ə baxırıq. 58-ci sualda yenə indi mən nə edirəm burada? Baxın uşaqlar, sadə şəkildə yazıram. Baxın, əmsalları bir-birinə vururam. 4-ü vururam 3-ə, olacaq 12 kök altında. Kök altları da 1 vururam. 2 vuraq 5, vuraq 10. Bərabərdir 12. Baxın uşaqlar, mən bunları hamısı, burada eləcək kök altında 100. 100-dən də çıxır 10. Bu da olacaq 12 vuraq 10. Bu da olacaq nə? 120. Yəni A variantı. İndi baxırıq 59-a. 59-cu sualda da eyni qaydada. Əvvəlcə 2-ni vururam 5-ə, olacaq 10. Kökü altıları da 1 vururam. 2 vur 3, vur 6. Bu da olacaq bərabərdir 10 kök altında 36. Bu da olacaq 36-dan da 6 çıxır 10 vuraq 6. Bu da olacaq 60. Yəni Y variantı. Baxırıq 59, daha doğrusu 59-u yazdıq. Bu 59 idi. 60-a baxırıq. 60-cı sualda uşaqlar deyir, A-nın hansı qiymətində mənfi A kubu ifadəsinin mənası var. Baxın, bu mənfidir də. Mənfi o vaxtı bu kökün altı müsbət olar ki, bu mənfinin qarşısında bir dənə də mənfi olarsa, mənfi mənfiyə vurular, müsbət eləyər. Təbii ki, burada A-nın özü mənfi olmalıdır ki, bu mənfi ilə birləşib müsbət olsun. A ya sıfırdan kiçik ola bilər, ya da elə sıfıra bərabər olar ki, yəni əsas odur ki, kökün altında mənfi olmasın. 0 və yaxud da 0 ola bilər, amma müsbət və yaxud da müsbət ədədlər olmalıdır. Yenə uşaqlar, mənfi ədəddirsə, bax, qayda olaraq yadınızda saxlayın. Əgər kökün altında mənfi ədəd varsa, üz qüvvəti müsbət tək ədəddirsə, həmin baxın bu dəyişən ancaq sıfırdan kiçik bərabər olduğu halda bu ifadənin mənası olacaq. Bu da olacaq 61 D variantı. Baxıram 62-ci suala. 62-ci sualda nə edirəm uşaqlar? Diqqətlə baxsaq görərik ki, burada ortaq vuruq var, 49 var. Yazıram kök altında 49 vuraq. Mötərizədə 0,87 üstə gəl 0,82. Bu da olacaq kök altında 49 vuraq 1,69 bərabərdir. 49-dan çıxır 7 vuraq 1,69-dan da çıxacaq 1,3. 7-ni də vuranda 1,3, burada olacaq 9,1. Baxıram 63-ə. 63-cü sualda yenə baxın, kökün altında 1,44 ortaq vuruq kimi çıxa bilər. Çıxanda qalır, vuraq 1,21 çıxaq 0,4 bərabərdir. Olacaq kök altında 1,44 vuraq 0,81 bərabərdir. 1,44-dən 1,2 çıxır, 0,81-dən də çıxacaq 0,9. Burada da bir-birinə vuranda olacaq 9,6. Yəni B variantı. Daha doğrusu uşaqlar üzr istəyirəm. Burada 1,8 olmalı idi. Bu olmalı idi D variantı. Baxıram 64-cü suala. 64-cü suala uşaqlar 0,9-u 4-ü mən yaza bilərəm. 9-da 4 kimi adi kəsrə çevirdim. Çıxaq 3-də 1 bərabərdir. 9-da 4-dən kökün altında 3-də 2 çıxır. 3-də 2-dən çıxıram 3-də 1. Bu da olacaq 3-də 1. Yəni D. 65-ci sual. 65-ci sualda da yenə burada yazıram 0,4-də 4-ü 9-da 4 kimi yazıram ki, adi kəsrə çevirirəm. Üstə gəl 3-də 1 bərabərdir. 9-da 4-dən yenə 3-də 2 çıxır.
Üstə gəlirəm 3-də 1, bu da olacaq 3-də 3, yəni 1. Bu da olacaq C variantı. 66-cı sual. 66-cı sualda ümumi kökün altında gəlin yazaq. 6,3-ü mən yazıram 10-da 63 kimi vuraq. 1,7-3-ü düzgün olmayan kəsrə çevirirəm. Olacaq 7-də 10. Bərabərdir. Onlar gedir. 7 ilə də 63 gedir. Burada qalır 9. Yəni kök altında 9. 9-dan da çıxır 3. Yəni C. 67-ci sual. Yenə ümumi kökün altında yazıram. 1,10-dakini yazıram 10-da 12 vuraq. 3,3-də 1-i düzgün olmayan kəsrə çevirirəm. Olacaq 3-də 10. Bərabərdir. Onlar gedir. 12 ilə də 3 gedir. Burada qalır 4. Yəni kök altında 4. Buradan da çıxacaq 2. Yəni Y variantı. Bəli, uşaqlar, qaldığımız yerdən davam edirik. Mənim arada dərsim oldu. 1-2 saatlıq hazırlıq keçdim. Bugün çox hazırlığım var idi. Ona görə çalışıram ki, araya salım. Video nə vaxtdan da YouTube-da video paylaşmıram deyə. İndi isə keçək 68-ci sualla davam edək. Baxın uşaqlar, burada elə bir çətin bir şey yoxdur. Sadəcə biz burada nə etməliyik? Baxıram, kök altında 9-dur. Baxın, 9-dan çıxır 3. Aha. 9-dan 3 çıxır. Baxın, 7 çıxaq 3 olacaq. Burada kökün altında. 7-dən çıxıram 3. Kökün altında qalır 4. Baxın, gəlin bu tərəfdə yazıram. Kök altında 47. Üstə gələk kök altında 4 qalır. Bu 4-dən də yenidən 2 çıxır kökün altında. İndi çıxıram, buraya yazıram 2. 47 ilə də 2 olacaq 49 kökün altında. Buradan da çıxacaq 7. Bu da olacaq cavabımız C variantı. 69-cu sual. 69-u necə yazıram? Yazıram 28 çıxaq. 5 üstə gələk. Baxın, kökün altında yazıram. 16-dan çıxır 9. 5 üstə gələk 9 yazıram. Ay, üzr istəyirəm. 9 nə əlaqə? 16-dan çıxır 4. 5 üstə gəl 4 fikirləşib 9 demişəm əslində. 16-dan 4 çıxır. 5-in üstünə 4 gəlirəm. Bu olacaq kök altında 9. Kök altında 9-dan da təbii ki 3 çıxır. Olacaq 28 çıxaq 3. Baxın, buradan 3 çıxdı kökün altında 9-dan. 28-dən 3 çıxıram. Olur kök altında 25 kökün altında. 25-dən də çıxacaq 5. Yəni D variantı. Aha. Dərsdə o qədər danışmışam ki, səsim də biraz batıb. İndi baxıram 70-ci suala. Mənfi ədədi tapın. İndi mənfi ədədi nə cür tapıram? Bu ifadə o vaxt mənfi ola bilər ki, baxın, heç birinin qarşısında nə mənfi yoxdur və yaxud da ki, indi mən bunu hardan bilim? Bir ifadə o vaxt mənfi olar ki, mən kiçik ədəddən böyük ədədi çıxıramsa. İndi mən burada nə bilim ki, 4 böyükdür, yoxsa 14 böyükdür. Biri kökün altındadır, biri sadəcə ədəd kimi verib. Belə baxanda kök altında 14 daha böyük görünür. Amma mən nə edirəm? 4 ilə 14-ü müqayisə etmək üçün ya digər ədədi kökün altından çıxartmalıyam. Əgər o 14 kökün altından çıxmır, ona görə mən 4-ü kökün altına salacağam. 4-ü kökün altına salanda bu olacaq kök altında 16. Təbii ki, kök altında 16, kök altında 14-dən böyük olduğuna görə bu ədəd olacaq müsbət. Məndən mənfi ədədi soruşur. Məsələn, burada B-də 2 kökün altında 4-dür. 4 də 3-dən böyük olduğuna görə kök altında. Böyükdən kiçik çıxsam elə müsbət alacağam. Burada uşaqlar 2-ni kökün altına salıram. 2 kökün altına 4 olaraq girir. Burada olacaq kök altında 4 vuraq 2. Bu da olur kök altında 8. Yenə kök altında 8, kök altında 6-dan böyük olduğuna görə bu ifadə də müsbət olacaq. D variantında 3. 3-ü kökün altına salsam olacaq kök altında 9. Bu da kök altında 11-dir. Təbii ki, kiçikdən böyük çıxsam mən mənfi ədədi alacağam. Ona görə bu olacaq D variantı. 71-ci sual. 71-ci sualda müsbət ədədi soruşur. Baxın, 7 çıxaq, kök altında 7 çıxaq. İndi mən 3-ü kök altında, kök altına salıram. Bu olacaq kök altında 9. Bu ədəd olacaq mənfi. Məndən müsbət ədədi soruşur. İndi B-yə baxıram.
Mən 7-ni kökün altına salsam B-də olacaq kök altında 49, çıxaq kök altında 50. Kiçikdən böyük çıxdığıma görə bu da olacaq mənfi. C variantına baxıram. 2-ni mən kökün altına salıram. Olur kök altında 4. Çıxıram kök altında 6. Yenə kiçikdən böyük çıxmış oldum. Oldu mənfi. D variantında 6-nı kökün altına salanda olacaq kök altında 36. Çıxaq kök altında 35. Artıq burada böyükdən kiçik çıxdığıma görə bu ifadəm olacaq müsbət. Baxırıq 72-ci suala. 72-ci sualı necə yazırıq? Kəsrin surətində elə gəlin yazaq. 2 üzəri mənfi 2 vuraq. Bu 4 3-ə vurulur. Olacaq 2 üzəri mənfi 12. Məxrəcdə də 2 üzəri mənfi 14 olacaq. Bərabərdir. Baxın, surətdə üstlər toplanır. Olacaq 2 üzəri mənfi 14. Məxrəcdə də olacaq yenə 2 üzəri mənfi 14. Bərabər. Burada da qalacaq təbii ki, eyni ifadədir. Olacaq 1, yəni B variantı. 73-cü sual. 73-cü sualda 2 üstü mənfi 3-ü yazıram. Vuraq. 2 üstü 6 ilə 2 mənfi 12. Məxrəcdə də olacaq 2 üzəri mənfi 5 3-ə vuram mənfi 15. Burada da surətdə də üstlər toplanır. Olacaq 2 üzəri mənfi 15. Məxrəcdə də 2 üzəri mənfi 15. Buradan da qalır 1. Yəni Y variantı. Baxırıq 74-cü suala. 74-cü sualda verib ki, A sıfırdan kiçik olduqda. Əgər A sıfırdan kiçikdirsə, 1,4 modulda A-dan demək mənfi A çıxır. Mən də bilirəm ki, kökün altında, baxın, üzəri 22-dir. 22 2-yə bölürəm. İkinci dərəcədən kök olduğuna görə uşaqlar, bu 22-ni 2-yə bölürəm. Burada olacaq 1,4 vuraq. A üstü 11 modulda. Modulda da biz baxdıq ki, A sıfırdan kiçikdir. Modulda A-dan mənfi A çıxır. Ona görə bu mənfi gəlir. Moduldan çıxanda qabağa olacaq 1,4 A üstü 11. Özdə mənfisindən. Yəni 74. Olacaq C variantı. 75-ci sualda. 75-ci sualda da əgər x sıfırdan kiçikdirsə, baxın, bu 26 ilə bu ikinci dərəcədən kök gedir. Qalır 2,5 vuraq. Modulda x üstü 26-nı 2-yə bölürəm 13. Bu da bərabərdir. Moduldan da mənfi çıxır. Mənfi 2,5 x üstü 13. Sadə şəkildə də belə yadınızda saxlaya bilərsiniz. Modulu yazmasanız belə, əgər x sıfırdan kiçikdirsə, cüt dərəcədən mənfi olacaq. Sadəcə bu şəkildə yaza bilərsiniz. Olacaq 2,5 x üstü 13 mənfisindən. Yəni A. Baxırıq 76-cı suala. 76-cı sualı bir neçə yolla eləyə bilərik. Gəlin üstləri vuraq. Baxın uşaqlar, x üzəri baxın 3-də 4-ü vururam 5-də 3-ə. Bu olacaq 15-də 12. Daha doğrusu bu da ixtisar gedir. Elə əvvəldən 3 ilə 3 gedəndə qalırdı 5-də 4. Olur x üzəri 5-də 4. Vuraq x üzəri mənfi 5-də 3. Deməli, vuranda əsaslar eynidir deyə üstlər toplanacaq. Yəni x üzəri 5-də 4-ün üzərinə gəlirəm. Mənfi 5-də 3. Baxın, uşaqlar, mənfi ilə müsbət yan-yana olduğuna görə bu olacaq mənfi. Burada da olacaq x üzəri 5-də 1. Bu da olacaq D variantı. Deməli, bu necə oldu? Çıxaq, üstə gələk. Mənfi olduğuna görə çıxıldı. Bu şəkildə yazıldı. 77-ci suala baxırıq. 77 çox sadə bir sualdır. Baxın, 3 kök altında 64. 64-dən çıxır 8. Yazıram 3 vuraq 8 çıxaq. 2 vuraq 25-dən 5 çıxır. Üstə gələk 100-dən də 10 çıxır.
Bərabərdir. Baxın, 2 vuraq 5 10-dur. Mənfi 10, müsbət 10 gedir. 3 vuraq 8, yəni 24 müsbətindən. Elə müsbət 24-dür. Burada da olacaq Y variantı. 78-ci suala baxırıq. Baxın, burada 81-dən çıxır 9. Mən yazıram 2 vuraq 9, üstə gələk 3 vuraq. Ümumiyyətlə, kök altından çıxan ədəd kökün xaricindəki ədədə vurulur hər zaman. İndi 16-dan 4 çıxır. Yazıram 3 vuraq 4 çıxaq. 121-dən də 11 çıxır. Bərabər. Burada da olacaq, demək 18, 30, 11 çıxanda 19. Bu da olacaq C variantı. Baxırıq 79-cu suala. Baxın uşaqlar, 79-cu sual necə eləyirik? Bu 7 ilə 7-ci dərəcədən kök gedir. Qüvvəti tək olduğuna görə, tək dərəcədən olduğuna görə mənfi 6 ilə mənfi 6 olaraq çıxır. Yazıram çıxaq. Baxın, burada mənfi 7 cüt dərəcədəndir. Ona görə müsbət 7 çıxır. Yazıram çıxaq, müsbət 7 çıxaq. 8 ilə, baxın, bu 4-dür artıq. Mən 8-i 4-ə böləcəm. Bu da olacaq 3 üzəri 2. Müsbət çıxdı. Çünki cüt dərəcədən. 3 üzəri 2 də olacaq 9. Burada da hesablayanda mənfi 13, buradan da çıxaq 9 olacaq mənfi 22. Bu da olacaq A variantı. 80-ci sual. İfadənin qiymətini hesablayın. Burada baxın uşaqlar, 64-dən 8 çıxır. Yazıram kök altında 80-i yazırıq. Kök altında 64-dən 8 çıxdı. 2 vuraq 8. Bu olacaq kök altında 16. 16-dan da çıxır 4. Yəni A. 81-ci suala baxırıq. 81-ci sualda surətdə x üzəri, baxın, 6-da 5 ilə 3-də 1-i toplayıram. 6-da 5 ilə gəlin 3-də 1-i burada toplayaq. 6-da 5, üstə gəl mənfi 3-də 1. Burada çıxılacaq. Bu da olacaq çıxma. Bərabərdir. 6-da 5-dən çıxıram 2, 6-da 3. Yəni 2-də 1, x üzəri 2-də 1 oldu. Məxrəcdə də, yəni bölmə. Bax, yazıram bölək. Məxrəci bölmə kimi yazıram. X üzəri 4-də 3. Böləndə nə edirdik? Üstlər çıxılırdı. Yəni 2-də 1-dən çıxacam 4-də 3-ü. Bu da olacaq 4-də 2-dən 3 çıxanda mənfi 4-də 1. Aha, bu da olacaq x üzəri mənfi 4-də 1. Bu da olacaq 81 A variantı. 82-ci suala baxırıq. 82-ci sualda ifadənin qiymətini soruşur. Sadəcə müxtəsər vurma düsturundan açıram. Yazıram birincinin kvadratı. Yəni 2 kök altında, baxın, birincidir, bu ikinci. Birincinin kvadratı 2, kök altında 3-ün kvadratı çıxaq. Birinci ilə ikincinin hasilinin 2 misli. Vururam 2-yə. Yəni 2 kök altında 3 vuraq. 3 kök altında. Baxın uşaqlar, bir-birinə vururam, 2-yə vururam. Əlbəttə indi yəqin ki müxtəsər vurma düsturunu yəqin ki yox, bilirsiniz ki bu mövzudasınız artıq. 3 kök altında 5-in kvadratı. İndi isə bunları həll edirik. 2 kök altında 3-ün kvadratı olacaq 4 vur 3 12 çıxaq. 8 kök altında 15. Üstə gəl. 3 kök altında 5-in kvadratı da olacaq 45. Bərabərdir. Daha doğrusu burada 2, 3, yenidən 2-yə vuranda burada olacaq 12 kök altında 5. Bunları da toplayanda olacaq 57. Çıxaq 12 kök altında 15. Bu da olacaq Y variantı. İndi isə baxırıq 83-cü suala. Baxın uşaqlar, mənfi 17 cüt dərəcədən, buradan çıxır müsbət 17, yazıram bura 83. 17 çıxaq, 2 ilə kök gedir ikinci dərəcədən. 15 üstə gəl, kök altında 7-nin kvadratında da yenə köklə 2 gedir, qalır 7. Burada da olacaq cavabım 9. Yəni A variantı. 84-cü suala baxırıq. Bu ifadənin qiymətini hesablayın. Sadəcə nə edirəm?
Əvvəlcə əmsalları vururam. 4-ü vuracam 7, 28. Sonra kökün altındakı ədədləri eyni kökün altında bir-birinə vururam. 2 vur 3, vur 6. Burada da olacaq 28 vuraq. Buradan 6 çıxır uşaqlar kök. Bu olacaq kök altında 36. Buradan da çıxacaq 6. 28-i də vuracam 6-ya. 8, 4 da 16. 168. Yəni C variantı. İndi isə baxıram 85-ci suala. 85-ci sualda baxın 9-dan kök altında 3 çıxır. Bu 3 bu kökün kənarındakı 3-ə vurulur. Ümumi kökün altına yazıram 25 çıxaq. Baxın 9-dan 3 çıxdı. 3-ü 3-ə vurdum, elədi 9. Buradan da alınır kök altında 16, 16-dan da çıxır 4. Yəni C variantı. 86-cı suala baxırıq. 15-in kvadratından bu kök gedir. Olur 15 üstə gəl. Baxın, kökün altı mənfidir, cüt dərəcədən olduğuna görə müsbət çıxır. 13 çıxaq. Bu 2 ilə də ikinci dərəcədən kök gedir, olur 17. Burada da olacaq 11 müsbətindən. İndi baxırıq 87-ci suala. Uşaqlar 87-ci sualı, bu tip sualı nə edirik? Baxın, məxrəcdə sizə bu şəkildə ifadə verəndə nə edirsiniz? İstər toplaması olsun, istər çıxması olsun, fərqi yoxdur. Kvadratları fərqini yazırsınız. Sadəcə yazıram ki, kök altında 5-in kvadratı çıxaq kök altında 2-nin kvadratı. Sürətdə də yazıram 18 vuraq. Amma sürətdə nə yazıram? Əgər burada çıxmadısa toplamasını yazıram. Toplamadısa çıxması. İndi çıxma olduğuna görə burada məxrəcdə toplamasını yazıram. 2 kök altında 5 çıxaq kök altında 2 yazacağım. İndi burada nə alınacaq? Sürəti olduğu kimi yazıram. 2 kök altında 5 çıxaq kök altında 2. Məxrəci yazıram. 2 kök altında 5-in kvadratı olacaq 20 çıxaq kök altında 2-in kvadratı olacaq 2. Bu da olacaq 18. Bu 18 nə? Bu 18 gedir. Yerdə nə qalır? Qalır 2 kök altında 5 çıxaq kök altında 2. Bu da olacaq A variantı. 88-ci sual. 88-ci sual deyir, kök altında 30, 33 hansı iki ardıcıl tam ədəd arasında yerləşir? Uşaqlar, burada da asan yolu var. İndi siz 33-ü nə? 33-dən böyük, bir də 33-dən kiçik kök altında ədəd tapmanıza ehtiyac yoxdur. Kök altında 33-ü yazırsınız. Sizin 33-dən böyük və yaxud da 33-dən kiçik ağlınıza gələn 33-ə ən yaxın olan, təbii ki, kök altında 33-ə ən yaxın olan ədəd hansı ağlınıza gəlir? Məsələn, mənim ağlıma tez 36 gəldi. İndi mən bir də tutub 33-dən kiçiyi də fikirləşmirəm. İndi onu da taparsınız lap yaxşı. İndi mən nə edirəm? 36-dan kök çıxır 6. Mən indi təbii ki 6 ilə 7 arasında yazmayacağım. Çünki 7 bu tərəfdir, bu 33 bu tərəfdə qalacaq. Arasında olması üçün bir də yazıram 5. Deməli 5 ilə 6-nın arasında yerləşir. Bu kök altında 33. Bu da olacaq kök altında 25-in. İndi sizdən əgər tam hissəsini soruşarsa, kiçik olanı götürürsünüz. İndi məndən soruşur hansı ardıcıl tam ədəd arasında yerləşir. Bu da olacaq 5 və 6 arasında. Məsələn, 89-a baxırıq. 89-da mən kök altında 13-ü deyəndə, məsələn, 13-ə yaxın ağlıma 9 gəlir. Kök altında 9. Bir də həm kiçiyi, həm böyüyü fikirləşib tapmağa ehtiyac yoxdur. Tapırsınızsa lap yaxşı. 3. İndi mən 2 götürəsi deyirəm ki, 2 ucu bu tərəfə gedir. 13 də qalır bu tərəfdə. Təbii ki, 3 ilə 4-ün arasında olacaq da bu kök altında 13. Bu da olacaq 3 və 4 arasında. Fikirləşə bilərsiniz ki, kiçik böyük 16-dır, kiçik 9-dur. Bu şəkildə də yaza bilərsiniz, amma mən asan yolunu dedim. Aha, indi baxırıq 90-cı suala. Hələlik bugünkü axırıncı sualımız olacaq. Çox güman ki, çünki başqa dərsə girirəm indi. Baxın uşaqlar, 6 ilə 3-cü dərəcədən kök gedir. Hansı mənası yoxdur? Aha. Burada uşaqlar görürsünüz cüt dərəcədəndir. Ona görə burada müsbət çıxır. Ona görə bu ifadənin mənası olacaq. B variantında yenə cütdür qüvvəti.
Və baxın, indi bu onsuz da mənfi olacaq, amma tək dərəcədəndir. Həmişə biz demişdik cüt dərəcədən mənası olmur kökün altı əgər mənfi olarsa. Burada tək dərəcədən olduğuna görə, ona görə bu ifadənin mənası olacaq. C variantında da yenə tək dərəcədəndir deyə bu ifadənin mənası olacaq. D variantında baxın uşaqlar, üzəri 3-dür, mənfi 5-in. Bu olacaq mənfi. Mənfi cüt dərəcədən də kökün altı mənfi ola bilməz. Ona görə olacaq D variantı. Amma cüt dərəcədən burada mənfi var. Hər ikisi cüt olduğuna görə burada müsbət çıxacaq. Daha doğrusu mənfi 7-nin qüvvəti cüt ədədi olduğuna görə burada müsbət çıxacaq. Ona görə Y variantında mənası olmuş olacaq. Uşaqlar, bugünlük bu qədər. Gələn videoda 90-dan davamını çəkəcəm. Çünki bugün çox hazırlıq dərslərim oldu. Videonu çəkdiyim müddətdə də arada dərsim oldu. İndi də yeni bir dərsə girirəm. Növbəti videoda görüşərik. Əgər izahlarımı başa düşürsünüzsə, sizə faydalı oldusa, siz də mənə dəstək olmaq üçün YouTube kanalıma abunə olub, videomu bəyənib rəy yazmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.